Salam əziz qonaqlar, əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Bildiyiniz kimi keçən həftə bizim köhlə sazı işinin açılışı oldu. Bugün də köhlə sazı işinin ilk həftəsidir, ilk düel həftəsidir. İnşallah indi bir-birindən maraqlı ekspertlərlə bir yerdə və qonaqlarımızla bir yerdə bugünkü gözəl bu yarışmamızı açıq elan etdim. İlk öncə bizim çox gözəl və çox gözəl şairəmiz birinci xanımlardan başlayaq da. Nazilə Səfəri buradadır. Bir xahiş edirəm. Nazilə xanımı alqışlayın. Və təbii ki, mənim dostum, qardaşım, sənətinə, şəxsiyyətinə hörmət elədiyim və dostum, ən birinci dostum İlham Aslanbəyli, Qazaq torpağının nümayəndəsi İlham Aslanbəyli buradadır. Və gözəl aşığımız və bildiyiniz kimi qardaşımız da bir neçə il bundan öncə çempion oldu. Aşıq Şahı Gincəli, baxmayaraq 50 yaşında çempion oldu. Eşq olsun. Və təbii ki, bu aşıq, gözəl aşığımız Şirvan aşığının nümayəndəsidir. Allah kişiyə can sağlığı versin. Mütəllim Şirvanlı. Ustadı da bir alqışlar. 60 yaşı var. Eşq olsun sizlərə. Və burada təbii ki, bizim, mən keçən dəfə də vurğuladım, burada 2 ay bizlə bir yerdə olacaq. Musiqiçilərimiz gənclik qrupu. Sizi də alqışlayıram. Sizdən bir qəşəf bir ifa gəlsin, qısa da olaraq. Qısa bir ifa gəlsin sizdən. Və sonra düeldə olan iştirakçılarımız hazırlaşsın. Qısa bir mahnı gəlsin, da bir duş fasonu. Sağ olun, bax belə. Və onu da deyim ki, ilk dəfə olaraq bizim bu köhlə sazı yarışmasında mənim gördüyünüz kimi orada İnstagram səhifəm və orada əlaqə nömrəm gedir. Çox adam mənim demək olar ki, mobil nömrə zəhv olar ki, mənə efirə qoş. Onları təbii ki, efirə qoşa bilmirəm. Bugün sizin istəkləri nəzərə alaraqdan 69-65-ə zəhv vurub. İştirakçılarımızla bağlı, layihəmizlə bağlı, nə bilim, ekspertlərimizə kimin nəsə sözü olsa buyurub zəhv vura bilər. AZSL nümrəsindən 69-65 zəhv vurursunuz və biz sizi qoşuruq efirə, öz sözünüzü deyə bilərsiniz. Bax belə, indi istəyirəm ki, Murad, sən biraz məşallah, biraz özündən razı olansan. Sənə söz verirəm, dur bir, ya sazın da xoşuma gəlir, ifan da xoşuma gəlir, saz da bildiyimə görə təzə gəlir Təbrizdən. Hə, mikrofon buyur, mikrofon buyur. Mən buradayım, bir qardaş, tabi ki, müraciət edilə bilir. Daha ekspertlikdən çıxdım, aparcılığa keçdim. De, buyur. Açıqdır, danış. Axşamınız xeyr olsun, hər kəsi salamlayıram, ustadlarımızı salamlayıram, Namiq müəllim, sizə təşəkkür edirəm. Sizə ilk layihənizdə, yəni bu... İlk də ikincidir. İkinci layihənizdə sizə uğurlar arz edirəm. Sağ ol, qardaş. Buradan məni izləyən bütün tamaşaça salamlayıram. Ustadın Neymət Qasımlı başda olmaqla bütün ustadları salamlayıram. Neymət dostumuzu biz də salamlayırıq, gözəl. Sonram. Deməli, bu sazı gördüyünüz bu saz mənə Təbrizdən çox gözəl həm qardaş, həm sənətçi, həm dost kimi rəqbət edəyim. Keçən əvvəl gəlmişlər bura, burada oturmuşdular. Əhməd Qışlağı və Nəbi qardaşım gəlmişlər, bizi gətiriblər. Həm də gözəl soy ifaçıdırlar, həm də sazməhdir. Buradan deməli, bütün qohumlarımdan, tanışlardan, dostlardan, oxuduğum universitetdən, köhnə sinif yoldaşlarından hər kəsdən səs yol gözləyirəm. Sağ olun, mən indi bir ifa... İfanla bəli, buyur. Qoş.
İlk defa mənə dedi ki, bir nəfər var, onu yarışa götürür. Ona dedim ki, bir o ifasını atsın. İfasını atdı. İfasına mən qulaq asanda ilk defa elə bildim, bir təzini sif etmişdi. Elə bildim, valla ədalət nəsib olub edib. Yəni, boydu üstadımız. Yəni, çox xoşum gəldi. Sonra, hansı ki gəldi mənim yanıma, sonra dedi ki, Neymət Qasımlının tələbəsiyəm. Bax, mənim, amma buradan da bir yüzümü çubu bizim sərəsli dostlarımızın bəzilərinə deyirəm ki, bəzilərinin bir 50 dənə, 60 dənə tələbələri var idi. Amma biraz haradasa bir, ümumilikdə bu aşıq sənətinin inkişafıdır hər biri. Heç biri o tələbələrini göndərmədilər bura. Biraz paxıllıq etmək lazım deyil. Ümumilikdə bu aşıq sənətidir. Burada aşıq sənətidir. Burada nə qədər çox efirdə aşıq görsənsə, o qədər demək olar ki, aşıq sənətimiz inkişaf edir. Valla bu dəqiqə hamı istirahətdədir, amma mən təbii ki, vaxtımı ayırıb burada təbii ki, bu aşıq sənətinin inkişafı üçün bu işləri görürəm. Öz şəxsi büdcəmlə, öz maddiyyatımı xərcləyib. Bu, siz də sizdən nə istəyirik? Deyir ki, istedadlı tələbələrinizdən göndərin, qoy burada iştirak eləsin. Bir də bu, hansı ki Aytaz xanımın müəllimi sağ olsun, bu, bir kəlmə deyən kimi Aytazı göndərdi, üzü dağ olsun, yaxşı da həm müəllimi yaxşıdır, həm də tələbəsi yaxşıdır. Və bir söz deyim ki, Murad gəldi mənim yanıma, Muraddan soruşdum ki, abalım, sən haradansın? Dedi, bəs mən Şuşalıyam. Yəni, Şuşada indi həmişə görmüşük ki, Şuşada gözəl muğam oxuyanlarımız, bəstəkarlarımız, kimlər Şuşadan çıxıb. Amma bunun Şuşalı olub belə saç salmağı mənə daha da çox. Əhsən sənə, indi ekspertlərə də sözümüzü verəcəyirik, sonra deyərlər. İndi dərhal vaxt itirmədən Tufan Daşkəsənli. Biləm, Daşkəsən əhəli səni gözləyir. Sən də ifanı Ərmağan elə tamaşaçılarımıza. Mikrofona yaxınlaş, danış. Sonra da qoş ifanı elə. İlk dəfə deyib edədim, ona görə təbii ki, ola bilər, hansı ki həyəcan olur. Buyur, qardaş. Hər bir şəxs salamlayıram. İzləyən tamaşaçıların hər birini, həm burada əyləşənləri, həm ekran qarşısında əyləşib. Saz həvəskarlarını, söz həvəskarlarını ürək dolusu salamlayıram. Və Namiq Fərhadoğluna da xüsusi minnətdarlığımı bildirirəm ki, həqiqətən Namiq müəllim məni demək olar ki, bura güc bala ilə gətirdi. Mən tərif eləyək ki, sən yaxşı oxuyursan. Oxumağın yaxşıdır, burası biləm, Daşkəsənin məşallı, o suyla içsən, o narzın suyla içsən, səsin biraz batır. İndi görək, kəsən dəfə Elxan Məmmədliyi də salamlayıram, bizim gözəl alimimiz. O da sən hansı ki, rəhtlarını bildirdi ki, yəni biraz bir balaca səsini qoru. İndi, amma bayaqdan məşallah görürəm, veriş başlamamışdan qəşək cəhsək vurursan. İndi görək, nə dər oxuyasan. İnşallah yaxşı olar. Və çox ad çəkməyəcəm, amma bir iki nəfərin adını çəkəcəm. Bir boğlu Məhəmmədi salamlayıram. Moskvadan izləyirlər bizi. Moskvadan səs gəlmir onu, deyim ki, ancaq Azərbaycandan səs gəlməməyinə baxma. Salamlayıram. Sağ ol. Dəstək olacaqlar inşallah. Sonra bibim uşaqlarının hamısını salamlayıram, daylarımı salamlayıram, əmlərimi salamlayıram. Və xüsusi olaraq da ustadım Aşıq Mürvəti salamlayıram. Və mənə şeiriyyatda yol göstərən Qəmli Musanı salamlayıram. Hər bir kəsdən dəstək gözləyirəm. Və Daşkəsən elini salamlayıram. Doğulduğum, boya başa çatdığım, Qabaqtəpə kəndinə salamlarımı göndərirəm. Hamısı dəstək olsunlar inşallah. Bu həftə məni saxlasalar söz verirəm ki, onlara gələn həftə başları tel oxuyacam. Məndən başları tel xayiş eləyirlər. Amma mən demişəm, bu həftə saxlayın, mən də gələn həftə sizin üçün başları tel çatdıracam inşallah. İnşallah, inşallah. Sən uğura qədər. Və sonda bir söz də demək istəyirəm. Və Daşkəsənin icra hakimiyyətini xüsusi olaraq salamlayıram Əhəd Abiyevdən. İnşallah dəstək olmaqlarını xayiş eləyirəm. Məndən bu qədər. Salamlayırıq. Gözəl şəxsiyyətdir, gözəl insandır. Yəqin ki, orada xoşbulaqda istirahat edənlər, dostlar sənə, o saz sevənlər sənə dəstək olsa, sən birinci olarsan. Uğurlar hər birinizə başla. İnşallah, sağ ol. Thank you.
Salsa onda ad olmaz. Bir merdine zehir yesen şirin bir yüz namertle şeker yesen ad olmaz. Sözü keçer mi sabah, qoy arifler xətm eyləsin kitaba. Heç namərdin adı gəlməz hesaba, mərd bir olar onda iki ad olmaz. Çox sağ olun. Əhsən, əhsən. Valla, mən sənin oxumağın o qədər mənim xoşuma gəldi ki, mən müasir dövrdə də WhatsApp-da mənim bu ifasını göndərmişdi mənə. Buna qulaq asanda biraz adı tufandır da, tufan. Dedim sən oxuyanda tufan qopur, dağlar, çaylar doşur. Əhsən sənə. Sənin oxumağın mənə bizim böyük üstadımız İmran, Allah İmran Həsənova rəhmət eləsin, Əkbər Cəfərova, bizim canlı kalbimiz Aşıq İsfəndiyar Rüstəmova. Yəni ustadların yüngül şərli oxudun, ən çox sevdiyim bir hava idi. Və təbii ki, sənin ustad görməyindən irəli gəlir ki, sən Dədə Ələsgərdən başladın. Dədə Ələsgərdən oxudun, əhsən sənə. İndi vaxt itirmədən Eldəniz Gədəbəyli hazırlaşsın. Görə Eldəniz Gədəbəyli nə edəcək? İnşallah. Biraz cəld ol, biraz cəld ol.
gerekli olmamışsınız. Biraz biriniz gördünüz ki, orada danışanda mikrofonu açmaq lazımdır. Çok sağ olun, müəllim. Mən hər bir kəs salamlayıram. Bütün Azərbaycan xalqını, Gədəbəy elini, Gədəbəy mahalını, münsifləri, dəyərli münsifləri salamlayıram. Zalda əyləşən qonaqlar və efir arxasından bizə baxan tamaşaçıları salamlayıram. Və çox sağ olun belə bir layihəyə görə. Minnətdaram sizə. Sağ olun. Və inşallah bu da birinci kimi uğurlu, xeyirli olar. İnşallah, inşallah. Və mən üzümü buradan Azərbaycan xalqına tutub bütün Azərbaycanımdan səs gözləyirəm. Ayrı seçkili eləmək istəmirəm. Bütün Azərbaycanımdan sağza sözə dəyər verən insanlardan səs gözləyirəm. Çox sağ olun. Sağ olun. Eldəniz demək istədi ki, Alqayt müəllimin çox, Allah rəhmət eləsin, gözəl, şairimiz Alqayt müəllimin çox gözəl bir şeiri var. Deyir, Alqayt, vətən böyüdükcə gəlirəm cana, sevişdən, fərəhdən, bax həyəcana. Oğlan, elə sövkənmişəm ki, Azərbaycana, bir kökün üstündə min budağım mən. Eşq olsun, bütün Azərbaycanımıza və sənə doğurlar. Başla. Eldən, çox sağ ol, əhsən sənə. Təbii ki, biz anamızdan olanda, biz Gədəbəylilər, bizim layiləmiz baş saati ilə çalınır, belə deyək də. Çünki bizim o, Ramiz müəllim var, bir şair bizim Gədəbəyli yazır ki, Ramiz gəlir ehtisaza, istər sənə dastan yaza. Qurban olum telli saza,
barmaqlara baş satır. Gədə bəy də duz çörəkli qonaqlara baş satır. Sənə dəysən indi rejissorumuz deyir ki, qısa bircə dəqiqəlik. Çox kanalı dəyişməyin. Qısa bir dəqiqəlik qısa reklamlar olacaq. Dünya TV-də reklamlar. Mükemmel şekilde temizlendi. Yoklamadan da geçti. Adım da belli oldu. Bu steril kablar ise çok hoşuma gelir. Bu da sizin ağız dadınız. Papağım da kızıldı. Yollandım ambara. Herkesin ağız dadına uygun olarak. Konsentrasız ve elave katkısız. 5 yıl manatları. Əsil Alman texnologiyası ile hazırlanır. Süfrənizə yaraşır, canınıza faydalı. Nuş olsun. Marketlerden soruşun. Sumqayıt şəhərində, Heydər Əliyev Parkının yanında, hər səhər dənizə oynayacağınız Kristal Abşeronun sahil park yaşayış kompleksində evinizdən çıxmaq istəməyəcəksiniz. Sakinlər üçün ayrıca parking və iaşə obyektləri, möhtəşəm istirahət zonası ilə hər şey əlinizin altındadır. İndi Türkiye istehsalı mebellerle, üstelik Almanya, İtalya ve İspanya istehsalı materiallarla tam təmirli bənzilleri ilkin ödənişsiz 20 ilə dək manatla ipoteka ilə əldə edin. Ətraflı məlumat üçün 050 484 00 08 018 64 2 02 00 Kristal Abşeron, hayallarınızı inşa edirik. Axşamınız xeyir olsun, əziz tamaşaçılar. Köhlə sazı keyfidədir. Bildiyiniz kimi 3-dən artıq bizim iştirakçımız ifa etdilər. İlk düel həftəsidir. Təbii ki, bunların bir çoxu 2 dəfə efirlərdə çıxır. Təbii ki, biraz həyəcan var. Bunu illərcə mən də bir 20 ildən çox efirdə oluram. Yenə də birdən görürəm ki, həyəcan olur. Bunu mən də özüm təsdiqləyirəm. Üçün də ifasını mən özüm bir ustad oğlu kimi, bir Namiq Fərad oğlu kimi mən özüm bəyəndim. Amma burada bugün təbii ki, mən aparıcı qismindəyəm. Ona görə sözü verirəm mənim dəyərli dostum. Təbii ki, birinci aşıq olduğu üçün İlham Aslan bəyliyə söz verirəm. Üç iştirakçının üçün də barəsində fikirlərini bildir. Sonra digər ekspertlərə də söz verəcəm. Buyur. Deməli, Murad. Murad, maşallah, çox gözəl ifa elədi. Orta sarti çaldı. Elə, elə. Fası çox gözəl idi. Və qüsursuz ifa idi. Və doğrudan da bizim sazımızın, sözümüzün sultanı Aşıq Ələsgər olan kimi aşıq sənətinin, sazımızın da sultanı, böyük üstadımız Ədalət Nəsibovdur. Onu da salamlayırıq buradan, onu barmaqlarından süzülüb gələn öyrəndiklərimiz də hamısı. Ondan digər Neymət müəllimi də salamlayıram, ustadın da müəllimindir. Təbii ki, bizim hamımız Ədalət Nəsibovdur. Saz deyiləndə Ədalət Nəsibov yada düşür. İfa doğrudan da belədir. Ümumiyyətlə aşıq sənətində Ədalət Nəsibovun yeri tanınılmazdır. Sonra gəldi Tufan. Tufan, mən bir deyim ki, mümkünsə ifa eləyəndə, oxuyanda oxuduğunuz, ifa elədiyiniz havanın adını özünüz deyəsiniz. Ən ümumdə. Yəni ki, bilinsin ki, siz bu havanı bilirsiniz da. Oldu mu? Gözəl oxudun, gözəl ifa elədin, Yüngül şəhərli oxudun. İfan da gözəl idi. Söz seçimin daha, mənim üçün daha gözəl idi. Çünki böyük ustadımız Dədə Əsgərdən oxudun. Eşq olsun sana. Da ona irad tutmaq mümkün deyil. Sonra bizim Dağlar oğlu baş sartel çaldı. Ədəl bu belə də olmalıdır. O doğrudan da bilirsiniz mi bu Gədəbəydən gəlib deyin. Hava, çaldığı hava çox gözəl idi. Amma onun da daha bir gözəlliyi vardı ki, o dağlardan gəlmiş deyin, o şirinlik, o doğrudan da gözəllik o barmaqlarda vardı. Uğurlar arz edirəm hər üçünüzə və bu böyük bir məsuliyyət aşıq, bu səhnə bilirsiniz. Və yenə deyirəm, Namiq müəllimi qeyd elədi ki, bizim özümüzdə də bu həyəcan danışanda, çıxış elində bu həyəcanlar olur. Ancaq bunlara baxmayaraq, indən sonra çox məsuliyyətli və ciddi işləməlisiniz və
Ve bu sənəti elə belə sənət deyil, bu böyük sənətdir. Çox böyük şərəfli bir sənətdir. Uğurlar arzu edirəm. Müəllim, sizə təşəkkürümü bildirirəm. İndi mən rejissorumuzdan xahiş edirəm ki, bu gün 3 nəfərin təbii ki, bu SMS yarışıdır. Yarışmanın nəticə ekrana gəlsin ki, baxaq görək kimin SMS faizi nə dərəcədədir. Gəldi. Bəli, bildiyiniz kimi Eldəniz Gədəbəy ilə 45% səslə irəlidədir. 32% səslə Tufan Daşkəsənli, Murad Şuşalı isə 23 səs faizi ilə geridədir. Yəqin ki, indi artar inşallah. Mən indi sözü Aşıq Şaiq İncəliyev verirəm. İncə dərəsinin nümayəndəsi bizim Allah sənin balanı saxlasın. Allah köməkdə dursun. Sağ ol, sağ ol. Qardaşımızın çox təbii ki, çox gözəl bir sözü var. Deyir, Allah balanı saxlasın. Danış, qardaş, buyur. Gözəl insan. Çox sağ olun, Ay Namiq müəllim. Allah canınızı sağ eləsin. Bu gözəl layihəyi yaratdığınıza görə sizə və sizin, bax, bu Dünya TV-nin bütün rəhbəri başda olmaqla kollektivinə mən öz adımdan bir aşıq kimi, bir sazdan, sözdən azca da olsa anlayışı olan bir aşıq kimi mən sizə xeyir dua verirəm. Və təbii ki, bu sizin ikinci layihədir. Bu layihənin xeyir duasını böyük alimimiz, professorumuz Elxan Məmmətli verirsə, biz burada söz deməyə deyə də bilərik, deməyə də bilərik. Ücə, sən sözü deyibdir, axsaqqalımız. Allah bir daha xeyir versin. Sağ ol, qardaş. Və Murad balamız gözəl orta sarı çaldı. Allah canını sağ eləsin. Baxırsan ki, hər şey normaldır. Və ustadına bərəkallah, Neymət qardaşımıza bərəkallah. Tufan da ki, sənin sözün olmaz. Vallahi. Tufan elədi, maşallah olsun. Ey Allah, hər bir şey yerində və o baş sarı çalan Gədəbəyli balamızdakı var olsun. O da gözəl, hər şey yaxşı olacaq. Birinci dəfədir. Yəni bunlar efirə mən elə başa düşürüm, birinci dəfə çıxıblar. Həyəcan da olacaq, hər bir şey olacaq. Hər şey yavaş-yavaş öz qaydasını tapacaq və bu sazımızı, sözümüzü mən bunların hamısından xahiş edirəm ki, urvatla daşımağı, bax, bunların hamısını arzu edirəm. Var olun, sağ olun, bir daha uğurlu olsun layihəniz. Təşəkkür, qardaş. İndi mən gözəl şairəmiz, mənim əziz dostum Nazlı xanıma söz verirəm və ona söz verməmişdən öncə bir şeir istəyəcəm. Çünki təbii ki, şairədən şeir istəməmək bu olmaz. Çünki bilirəm, sizin də çox salih tamaşaçılar burada ekran qarşısında gözləyir ki, təbii ki, aşıqdan saz istəyirlər, söz oxumaq istəyirlər. Gözəl şairəmiz Nazlı Səfəridən də gözəl bir şeir. Sağ-saxda sənin çox gözəl bir şeirin var. Mən çox xahiş edərdim onu deyəsən. Təşəkkür edirəm, axşamınız xeyir olsun. İndi mi deyim şeiri? Fikrinizi bildirin, sonra deyərsiniz inşallah. Təşəkkür edirəm. Yeri gəlmişkən ikinci dəstəniz xeyli-xeyli irəlləmiş, İranlılar demişkən xeyli özlərinə yetişmiş bir dəstədir və sizin də aparıcılığınız çox gözəldir, alındı. Gərək ki, keçən dəfədən də bərabər necə deyərlər, bir yerdə aparıcılıq eləyərdiniz. Namiq bəy, əslində mən düşünürəm ki, sizin zəhmət itməyib. Bəli. Və çox da gözəldir. Görürəm uşaqları. Şuşalı oğlan. Yadın oğlu yağlı aşa mehmandı. Dar günündə görərsən ki, usandı. Düşən günü düşməninlə düşməndi. 100 il keçsə, qohum səndən yad olmaz. Düşmən günü yox, düşmənin günü yoxdur. Düşən günü bu iki mənada yoxlanır. Həm yerə yıxılıb düşmək, həm yeri düşəndə. İki mənası var. Söz mənim işim olduğu üçün sözə müdaxilə eləmək haqqımdır. Musiqiyə, saza qarışmıram. Bir də ki, çox gözəl artistizmim var. Bu da Neymət, deməsən də Neymətin şagirdiyəm. Yəni, elə ifanda deyərdim ki, bu adamda Neymətin detalları var birbaşa. Sazında o qədər bakirəlik gördüm, o qədər saflıq gördüm, o qədər, necə deyim, çox saf, əsil saz gördüm. Sazın səsi çox möhtəşəm idi. Elə bildim, o uşaq vaxtı çadırlarda uşaqlar oturub dinləyərdi, dastan gedir, o baş bu başa aşıq ifa eləyərdi. Həmin bir şeyi gördüm səndə, çox sağ ol. İfanın nə dərəcədə yüksək olduğuna qarışa bilmərəm, savadım
musiqi savadım yoxdur. Ona görə gərək anlayasan. Daş kəsənli olan deyir ki, daş kəsəndən daş dığırlananda yevlaqda dayanır. Bu demək deyil ki, daş kəsəndən hamı daş dığırır aşağı, yox. Bu deməkdir ki, daş kəsən çox yüksəkdədir. Və mənə elə gəlir ki, heç sənin efirə ehtiyacın yoxdur, sadəcə toyların qiymətini qaldırmağa gəlibsən bura. Çünki çox yetişkin bir aşıqsan. Qurban səhər, efirə hər birimizin ehtiyacımız var. Efirlər bizi kütürə qarşına çıxardır. Qəşər bir söz dedi, nə dedi, dedi, məni tərifləyə-tərifləyə gətirib çıxardım. Elə bilirsən ki, hər adamı tərifləyib, aldadım, bura gətirmək olur. Bura gəlmək biraz ardı, buradan qayıtmaq mümkün deyil. Sadəcə bunu biləsən və sən də çox şov xarakterli bir insansan. İndidəndən artıq gələn verilişlərin sığortasını eləməyə bacarırsan ki, mənə səs versəniz, mənə saxlasanız, o biri verilişlərə saxlayıram. Mən hamınızı dinləyirəm əslində. Çox yaxşıdır, çox əladır. Gedəbəyli oğlan, mən niyə sizi bölgələrinizlə deyirəm? Bəzi insanlar deyir ki, bölgələrə bölməyək, amma hər bölgənin insanının özünə məxsus xarakteri var. Ona görə mən bölgələrlə müraciət edirəm. Həm də yayın bu gözəl vaxtında bölgə-bölgə ona görə deyirəm ki, turizmin inkişaf eləyən vaxtıdır, insanlar bölgələri tanısın və oraları səyahət eləsinlər. Sən çox yaxşı oğlansan, çox ifan da gözəldir, hər şey qaydasındadır səndə. Sən də deməsəydin, mən Gedəbəydən gəlmişəm, yanaqlarındakı qırmızı deyərdi ki, mən Gedəbəliyəm. Dağlar oğlu həmişə saf olur, həmişə gözəl olur. Minnətdaram sizə, sizə uğurlar arzuluyram və 12 süsənin içində bir lalə var, o laləyə alqış istəyəcəm sizdən. Təşəkkür edirəm. Təşəkkür. Mən indi efirimizə bir bayaq vurguladım kimi, mən rejissordan xahiş edirəm ki, 69-65 bu rəqəm efirdə olsun ki, tamaşaçılarımızın çoxu mənim mobil nömrə yox, 730 yox. 69-65-ə zəng vursunlar, efirə qoşulmaq istəyirlərsə desinlər. Və xahiş edirəm ki, mən indi efirdəyəm, indi mən sorana telefona cavab verə bilmirəm. Və bir dənə də elanı nəzərinizə çatdırım ki, Bir neçə nəfər var ki, mənə fikir bildirir ki, mən də iştirak eləmək istəyirəm bu köhrə sazı ki, artıq gecdir. Günü sabahdan efirdə görürsünüz, 050-733-3343 mənlə əlaqə saxlayırsınız. Gəlirsiniz, köhrə sazın üçünün ücü etməyə start verdim. İnşallah sentyabrdə köhrə sazı üçü edəcəm. İnşallah gəlin sabah mənlə oradan əlaqə saxlayın da, bir iki ay hələ vaxtınız var. Gəlin bir yaxşı, bax, belə siz də belə kütürə qarşına çıxardım, sizi tanıdım, bax, belə. İndi bildiyimə görə efirə bağlantı var, görək hası diyardan da, hası ildən də. Alo, deyək. Alo. Alo. Salam, mələkim. Salam, axşamınız xeyir olsun, Nabi bəy. Hər vaxtınız xeyir, hər vaxtınız xeyir. Nabi bəyim, siz başda olmaqla bütün sastır sevərləri, olayyanın rəhbərliyini, bu gənclərimizin gözəl ata-baba sənətinə hazırlanmasında sevgisi, marağı olan hər bir gənci siz başda olmaqla Gedəbəydən salamlayırıq bütün qoxsaylı pərəstişkarlar adından. Çox sağ olun, çox sağ olun. Bu səs mənə çox doğuma gələn bir səsdir. Bəkir müəllimdir. Bildiyimə görə Bəkir müəllim, bizim gözəl şairimiz Bəkir müəllimdir. Bəkir müəllim, necəsiniz, nəsərsiniz? Baxırsınız bizim verişimizə, bizim layihəmizə. Sağ olun qədərlərim. Çox gözəl təhmən yox. Bütün saz sözdəvərlər, bütün çox sayını pərəstiyarlar sizin verilişi adıdır izləyirlər, sevə-sevə baxırlar və sizə alqışlarını çatdırırlar. Olayı yəni həyata keçirənlərə, o münsiblərə, bütün sada sözə qiymət verənlərə böyük sevgilər var, alqışlar var və sizi Gedəbəydən, sizi sevən Bəkir Xoşdil aşağıdakı şehri sizin layihəyə hədiyə edir. Buyurun, buyurun, deyin, eşitək, buyurun, eşitək. Çox həvəslə gözləyirik, Aşıq Namik köhnə sazı. Sevə-sevə izləyirik, Aşıq Namik köhnə sazı. Dilə gətir xoş avazı. Gedəbəydən gəlir səsin, sada, sözə var həvəsin, alqışlayır hər bir gəsin, Aşıq Namik köhnə sazı, dilə gətir, xoş avadır.
bir oğulsan, gelme yatan, Fehri Eyle'yi Erhat atan, koş sorağı göğe satan, aşır varlık, Fehret adı, dile getir, koş avazı. Teşekkür ederim ben size, Bekir Merlim, çok sağ olun. Uğur kadar, yakşı derden, hak korusun, ben ne derden, baş sarıcı, köyle herden, aşır varlık, Fehret adı, dile getir. Sağ olun, teşekkür Bekir müəllim. Mən sizə çox, sizə və sizin ailənizə çox dərin təşəkkürümü bildirirəm. Ümumilikdə bizi izləyən tamaşaçılarımıza öz dərin təşəkkürümü bildirirəm. Şeir də çox gözəl bir şeir idi, Köhlə sazı. İndi mən bizim ustadaşımız da bir kəlmə xalqımızı salamlasın və sonra ustadaşımızı mən çağıracağam meydana bir təbii ki, bir gəl bura ustad gəl, zəhmət olun. Alqışlarla ustadı dəvət edək səhnə. Nəzərinizə çatdırım ki, əziz tamaşaçılar, sonluqda, bizim sonluqda olan iştirakçılarımız Vüsal Toğuzlu sonluqdadır. Gələn həftə düelə çıxmaq ehtimalı var. Aqil Qazaqlı sonluqdadır və Kiram Naxçıvanlı. Bu iştirakçılarımızın üçü də sonluqdadır. Təbii ki, bunları izləyirlər, bunlara SMS göndərsinlər ki, bunlar burada gələn həftə düelə çıxmasın. Və indi olan nəticə... Ən irəlidə olan Kamil Temiroğlu'dur. Bax belə. Buyur, Üstad, buyur. Yox, bu Üstad, bu danışıq üçündür. Siz istəyirsiniz. Üstada bu bir yardım edək. Buyurun. Bu gecə xoş gecədir. Kim deyir boş gecədir? Hər birimizin ürəyindən keçən namik ən gözəl xoş gecədir. Sənin bu verilişin, bu layihən, bu uzun ömürüz olsun namik məlum. Allah ustadımız, şairimiz gözəl Zəlimxan Yaqubun bir şeirini demək istəyirəm bir qısaca. Deyir, adam var zəhərə bal edir dadı, zəhəri bal edən dodaqlar da var. 35 yaşında elax saqqalı, 95 yaşında uşaqlar da var. Namik məlum, mən üzvə görə demirəm. Bu uşaqları mən görürəm, bunlara sənin nə qədər zəhmətin var, əziyyətin var. Allah sənin əziyyət ötürməsin. Allah siz ustadlar var eləsin, ustad. Sağ kimi sənin ömrün uzun ömürü olsun. Sağ ol, ustad, sağ olun. Allahdan sənə diləyirəm, sağ Allahdan belə gözəl toy arzulayıram. Allah sənə toy qismət eləsin. Ustad, təşəkkür, var olun. Ustadı dinləyək. Ustadımız, mən rəhmətli Aşıq Əhbərin də adını çəkmək istəyirəm. Deyir, telli sazın məclisində söz qanana qurban olum. Ürəkdəki duyğuları düz qanana qurban olum. Heç vaxt yersiz öyünmərəm, çəltik kimi göynümərəm. Bir qanmaza əyilmərəm, yüz qananlara qurban olum. Nələr oldu bu dünyada, gəncliyimiz getdi bada. Ustada rəhmət, Aşıq Əhbər də yandı o da, söz qanana qurban olum. Mən bütün xalqımı, cəhamatımı, ekran qarşısında bizi dinləyənlərin hər birini salamlayıram. Uzunçuluğa da yol vermək istəmirəm, Namik müəllim. İstəyərəm ki, mən xalqımın qarşısında bir Şirvan gözəlləməz oxuyum. Thank you.
Ustad, teşekkür. Ustad var olun. Sözün əsl mənasında ustad bir performans yarattı burada. Var olun ustad. Təbii ki, bizim Şirvan aşıqlarına da, Qərb aşıqlarına da hamısına böyük hörmətimiz var. Ustadımız da çox sağ olsun. Mən əslində Azərbaycanın hər bir yerindən, belə deyək ki, aşıq sənətinin inkişafı müasir dövrlərdə hər bir yerdən saz ifasları var. Amma yeganə aşıqsız ki, siz Zərdabdan belə həm gözəl saz ifa etdiniz. Orada mən gözəl sizin o barmaqlarınızı gördüm. İndi yəni Şirvan aşıqlarında düzdür, gözəl ustadlarımız çoxdur, saz ifasları da var. Amma ustadda həm saz gözəli idi, həm söz gözəli idi, həm də rəqs. Eşq olsun, bax belə. İndi mən istəyirəm vaxt itirmədən və rejissorumuzdan xahiş edirəm nəticəni versin efirə görək. Baxaq görək ki, kim neçənci yerdədir və yaxud da səs SMS-lərinə baxaq görək. Hə, deməli, Murad Şuşalı öndədir. Tufan Daşkəsənli. Daşkəsən əhli niyə sənə dəstək olmur, bilmirəm. Və Eldəniz Gədəbəyli də 31%-lər. İnşallah, yaqın ki, dəstək olarlar. İrənilən dəqiqələrdə yeni nəticəni sizə göstərəcəyik. Azərsel nümrəsindən dəstək olun. İndi mən istəyirəm ki, musiqçilərimizdən bir gözəl bir ifa alaq. Virtuoz bir musiqçilərimizdən bir dənə bir 4 dəqiqəlik bir dənə gözəl ifa alaq. Görəm bayaqdan orada coşmusuz. Sizdən bir gözəl ifa alaq. Gənclik qrupu.
Təşəkkür dostlar qrupu, gənclər gənclik qrupu, təşəkkür sizlərə. Erşən illərində bu gözəl musiqilərimizi görmək istəyirsinizsə 051 895 06 08 nömrəsinə toyları bir yerdə gedərik də belə. Uğurlar sizə. Vaxt itirmədən Murad Uşaqlı buyur, ifanı göstər və görək nəticə nədir. Bir daha axşamınız xeyir olsun. Hər birinizə salamlayıram. Buradan bayaq yadımdan çıxdı mənim, bir ustad yadımdan çıxdı. Buradan salamlayıram. Cənubi Azərbaycanın çox güclü sənətkar olan Çingiz Mehdipuru buradan salamlayıram. Məni buradan izləyir. Cənubi Azərbaycanın olan qardaşlarımı salamlayıram. Hər birinə təşəkkür edirəm ki, məni izləyirlər, vaxtlarını ayırıblar. Çox sağ olun. Bütün qohumlardan, əqrabalarımdan, bütün şuşalardan, laçınlardan, ümumiyyum bütün Azərbaycan xalqına səs gözləyirəm. Sağ olun. Yarpaqlar torpaqda çürüdü getdi. Dinsizlər yanından yeridi getdi. Sən Tanrı bəxş edən nursan, məncə saz. Ey boyu sürahi, beli incə saz.
təşəkkür. Məncə gözəl ifadə. İndi təbii ki ən gözəl ifa və ən gözəl ekspertlərimiz bildirəcək və ən birinci SMS-də. SMS-in indi kimin çoxusu qalib olacaq? Tufan Daşkəsənli. Daşkəsənlər bayaqdan çox çoxlu zəhvurlar. Gədəbəydən indi bir gözəl bir anamız zəhvurdu. Orada evrə qoşulmaq istəyirdi. İndi təbii ki çalışarıq birazdan qoşsunlar onları efirə. Biz çox sayılı 69-55-ə zəhvurub efirə qoşulmaq istəyənlər var. Nazlı xanıma salamlar göndərdilər və Bəkir müəllim bayaq dediyi şeirə görə bir xanım dedi ki, mənim özüm də ürəyim coşdu, istəyirəm onlara şeir deyəm. Dedim, vallahi Nazlı xanımın Bəkir müəllimi şeirindən sonra şeir demək biraz çətindir. Aşıq İlhama salam göndərdilər. Nə bilim, ustadımızın ifasını çox gözəl bəyəndilər. Şahiq İncəliyə, ümumilikdə layihəmiz barəsində hamı çox xoş sözlər bildirir. Hər birinə öz dərin təşəkkürümü bildirəm. Buyur, Tufan. Hər bir kəs salamlayıram. Mən bir söz demək istəyirəm. Bu verilişə gələndə kənddə, kəsəkdə tanıdıqlarımızın hamısına dedim ki, mən köhlə sazı verilişinə çıxıram, heç kim inanmırdı. Onu demək istəyirəm ki, heç kim getmə demədi. Amma get dedi, yəni dəstək olmağa çalışsınlar. Və oxuduğum havada Mirzə Canidir. Açına benzer
bənzəyir durub baxışın. Bahardan təzədir əlvan naxışın. Məni də aparır su tək axışın, əkbəri yıxırsan ay küt balası. Ustada rəhmət, sənə can sağlı. Bax, Aşıq İlham dedi ki, oxuduğunuz havanın adını deyin. Yəni Allah Əkbər Cəfərova rəhmət eləsin. Bu havanı o qədər idealistləşdirmişdi ki, elə gözəlləşdirmişdi ki, bu havanın adını hamı kürt balası qoyacaq. Əkbər sevərlərdən səs gözləyirəm. Ay, sağ ol, əhsən. Eldəniz Qədəbəyli buyursun. Biraz diqqətli olun, Eldəniz Qədəbəyli. Eldəniz. Eldəniz bir müraciət edir, sən çox zəifsən. Sən SMS, bilmirəm bizim əziz Qədəbəylər haradasınız, biraz dəstək olun da. Orada mikrofon var da ki, mikrofon var, orada danış. Bir müraciət edirlər, səs istə, SMS istə. Bildirirəm. İstəsəsin, istə. Və mən Gəncə şəhərindən Valeh Baba başda olmaqla, nəslimizin axsaqqalı Valeh Baba başda olmaqla bütün... Mən də Valehəmi salamlayıram, gözəl şəhərimiz və mənim nəslimizin axsaqqalı, gözəl insan, gözəl əmoğlu Valeh müəllimi salamlayıram. Eşq olsun Valeh müəllimi. Bütün Gəncədə yaşayan... Çox sağ olun. Və əziz tamaşaçılar, bildiyiniz kimi, indi təbii ki, burada mən layihə rəhbəriyəm. Mən kimin SMS-i çox olsa, onu o qalib gələcək. Bu, mənim əmim də əvəzi deyil, Dəniz, qovumumdur. Amma indi görək də, indi görək. Çox sağ olun, müəllim. Uğurlar sənə. Və elə yeri gəlmişkən, Namiq səvərlərdən dəstək gözləyirəm. İndi gözlə görək, Namiq səvərlər kimi dəstək olacaq. Uğurlar sənə, İfəllə.
Təşəkkür, təşəkkür. İrfan yaxşı idi, xoşuma gəldi. Mən rejissorumuzdan xahiş edirəm, bir indi olan nəticəni ekrana gəlsin, qoy tamaşaçılar və biz də bilək görək. Reklamlardan sonra inşallah nəticəni gələr efirə bilərik. Reklamlar. Sumqayıt şəhərində, Heydər Əliyev parkının yanında, hər səhər dənizə oynayacağınız Kristal Abşeronun sahil park yaşayış kompleksində evinizdən çıxmaq istəməyəcəksiniz. Sakinlər üçün ayrıca parking və iyaşa obyektləri, möhtəşəm istirahət zonası ilə hər şey əlinizin altındadır. İndi Türkiyə istehsalı mebellərlə, üstəlik Almanya, İtaliya və İspaniya istehsalı materiallarla tam təmirli mənzilləri ilkin ödənişsiz 20 ilədək manatla ipoteka ilə əldə edin. Ətraflı məlumat üçün 050 484 0008 018 64 202 00 Kristal Abşeron. Xəyallarınızı inşa edirik. Efirdə, köhkürəsə az artıq efirdədir, əziz tamaşaçılar, əziz. Mən rejissordan xahiş edirəm, nəticə gəlsin ekrana, bir baxaq görək. Bəli, bildiyiniz kimi, Tufan Daşkəsənli irəlidədir. Alqışlar. 38-37% ilə Murad Şuşalı və Eldəniz Gədəbəyli 25% ilə. Nəsə bilmirəm, bu Gədəbəylilər niyə belə zəifdir. İnşallah, yaxın ki, SMS baxımından deyirəm. Düşmənə bir dərddir Gədəbəylilər, özətdir, çox sərtdir Gədəbəylilər. Eşq olsun bütün Azərbaycanımıza, yaxın ki, Gədəbəylilər dəstək olar Eldənizə də o da irəli gələr. İndi bizim köylə sazı birin, demək olar ki, qaliblərindən biri, bizim dostumuzun oğlu, Elnur Mehman oğlu buradadır. Elnur, xoş gəlmişsən, sən də maşallah olsun, çox gözəl saz ifə etdin və Təbii ki, qaliblərdən bir də sən oldun. Sən de görün, burada bu iştirakçılardan kimə dəst edirsən və kimi balet edirsən, belə deyək də. Mən ilk öncə sizə salam deyirəm, Namiq müəllim. Və bütün ekspertlərimizə salam deyirəm. Bizi ekran qarşısında izləyən tamaşaçılarımıza salam deyirəm. Mən ümumilikdə iştirakçıların hamısına uğurlar arzu edirəm. Və sizə təşəkkürümü bildirirəm ki, bu cür layihə yaradırsınız, uşaqları qabağa çəkirsiniz. Mən burada mənim sinif yoldaşım var, tək bir qadın ifaçı, Aytaz xanım. Ona uğurlar diləyirəm. Və bildiyiniz kimi, Aytaz Bərdəli bu həftəmizin toxunulmazıdır. Bax, əziz iştirakçılar və əziz tamaşaçılar, Aytaz Bərdəli həftəmizin toxunulmazıdır. Gəlir burada oturur, indi birazdan bir dənə ifasını edəcək, daha düelə çıxmır ki, siz kimi də bir taktika işlədirlər. Və birazdan Aytaz Bərdəlinin də ifasını işləsiniz. Bax, belə uğurlar qardaş, indi sən bir ifa elə dinləyirsən.
Elnur, maşallah, mən sən, sən təbrik edirəm, çox gözəl ifa etdin. Demək olar ki, bax, sözün əsr mənasında bizim köylə sazın yarışması nəticə budur, göz qabağındadır. Buraya gələndə necə ifa edirdi və sonra get-gedə özlərini dişdi. İndi maşallah bir virtuoz bir saz ifası kimi, virtuoz musiqiçilərimizlə bir yerdə çox gözəl alındı. Əhsən sənə sükanı bax belə sağlı, uğurlar. İndi Aytaz Bərdəli, həftəmizin toxunulmazı. Buyursun Aytaz Bərdəli, görək. Aytaz xanım bugün nə ifa edəcək? Keçən dəfə Yanıq Kərəmə çox gözəl ifa etmişdi. Bir çox tamaşaçılar tərəfindən mənə demək olar ki, bu Aytaz xanımı hətta erkənliklərini istəyirdilər. İfası çox gözəl idi. İndi də görək bugün nə ifa edəcək? Tamaşaçıları təzifləndirə biləcək ya yox? Bir dənə gözlə, bir dənə gözlə Aytaz. Bir dənə gözlə. İş sonluğu deyim ki, sonluqda kimdir? Deməli, Vüsal Tovuzlu, deyən gələn həftə dueldəsiz. Aqil Qazaxlı və Hatəm İmamverdi oğlu, siz üç sonluqda olansınız. Və əziz tamaşaçılar, təxminən bir 10 dəqiqədən, 15 dəqiqədən sonra səs vermək stop deyəcəm. İndidən çalışın ki, biraz aktiv olun və kiminsə burada qalmağını və getməyini istəyirsə sizdən asıldı. Xahiş edirəm, və yaxud Muradamı, və yaxud da Tufanamı və Eldəniz Gədəbəyliyə. Bu sizin nəticələr birazdan efirdə olacaq. Buyursun, Aytaz Bərdəli.
Mənə elə gəlir ki, çox gözəl bir ifadədir. Uğurlar Aytaz, gözəl ifadədir. Və sənin müəllimi də salamlayıram. Vüsaldır da müəllimin adı. Düz mü dedim? Vüsal Gədəbəyli bunu müəllimidir və Elnurun müəllimi. Dostumuzu da salamlayıram. Və mən deyərdim ki, indi bizim öndə olan müəllimlərimiz var. Onları üzümü tuturam. O Vüsal onlardan ürəyi təmiz bir oğlandı. Biz, müəllimlər vardı, bir 50 dənə tələbələri var idi. Paxıllığından heç birini göndərmədilər. Amma onun müəllimlə deyən kimi sıra göndərdi. Üzlərinə dedim hamısına ki, qoy bizim aşıq sənətimiz. Ümumilikdə bu aşıq sənətinin inkişafıdır. Nə qədər efədə çox aşıq görsənsə, o qədər. Bunu sən edə bilmirsənsə, mən edirəmsə, bu gözəldir. Bu nəyə pisdir? Sən et, mən də tələbələrimi göstərim. Sənə, bax, gəlsin orada iştirak eləsin. Nazlı Səfərin nəsə sözü var. Ümumilikdə ekspertlərə söz verirəm. Qısa fikrinizi bildirin. Xahiş edirəm. Vaxtımız azdır, qısa danışın amma. Əlbəttə, bütün bu şagirdlərin müəllimləri təmənnasız ustadlıq eləməyiblər. Amma mən sizə təmənnasız bir xidmət təklif edirəm, dostlarım. Həftənin bir günü sizinlə səhnədə gülümsəmək, özünü aparmaq, bir balaca artistizm öyrətmək təmənnası öhdəmə götürürəm. Çünki sizin olsun. Buna ehtiyacınız var. Gözəl, əhsən. Təşəkkürlər. Mən də bir daha onu demək istəyirəm ki, bax bu gözəl balalarımız hamısı Allah can sağlığı versin hər birinə. Gələcəyin içindən seçilib bir elə olacaq ki, yəqin, onsuz da bu müsabiqədir, bir nəfər qalacaq axıra. Şərt o deyir ki, bir nəfər qala, özün dünyaya tanıda, kiməsə tanıda. Qardaşım, qurban sizə, bax, sizin özünüz, məsələn, 50 yaşında gəldi səhnədə, ondan qabaq hamı tanıyırdı. Bir müsabiqə sizi tanıtdı, Avdını kim tanıtdı, müsabiqə tanıtdı, Aşıq Əlini kim tanıtdı, müsabiqələ tanıtdı. Aşıq Meytini. Acər xanım, Meytini hamısı bu müsabiqələrdən çıxıb. Mənim özümü bir göz layihəsindən tanındım. Dostlarımızın hər birini salamlayıq, elə Aşıq Avdının qulağı cingilləsin. Bütün dostlarımızın hamısını salamlayıram. Və dediyim odur ki, ustadlarımız da bu sazımıza, sözümüzə dəyər verib hamısı. Bəli. Elə mən öz ustadım deyim, Aşıq Cəlal saz haqqında bir gözəl şeir yazıb. Deyir, sədəfli saz məni dindir, çox yaxındır aram səndən, döyünən qəlbim sənindir, o səbəbdən varam səndən. Yağış yağar narın narın, gözü dolar bulaqların, vurğun gəzən oylaqların zirvəsinə varam səndən. Ayrı düşmə gəl Cəlaldan, duya bilməz sənin nadan, halalsan başdan binadan. Heç uyuşmaz haram səndən, halal sazımıza eşq olsun və qazaqlılardan xahiş edirəm, ay Nazirə xanım. Gələn həftə Aqil Qazaqlı yarışır incəllərdən. Ona böyük dəstək olsunlar, onu darda qoymasınlar, eşq olsun bütün bu layihənin iştirakçılarına və sizlərə sağ olun. Sağ ol qardaş, təşəkkür. Şahid bəy, yerit pərəstliyi eləmə xahiş edirəm. Biganə keçdin yanımdan, onda dəydi aram səndən. Təlatım qoftu canımdan, göynək tapdı yaram sənlən. Heç eylədin haq səsimi, puç eylədin həvəsimi. Sanki soyuq qaram sənlən. Alovluda bax nəfəsə, bax cəhətə, həsr olunub sədaqətə. O ki qaldı məhəbbətə, ölənə can varam sənlən. Teşekkür olsun. İlham qardaşımı işləyək. İlham, Aşıq İlham, buyur. İştirakçılar barədə fikrinizi bildirin, ifaqsı barəsində. Aşıq İlhama söz verək. Seçmə xumarına baxırsan, gireydiyəm müdəm səndən, məni yandırıb yaxırsan, heç yazım verdidəm səndən. Baharın olmaz yazından, solaram ahuzarından, bir ah vurdun ziyarımdan, sağalanda öz adam səndən. Bu şeyi deməkdə məqsədim buydu ki, səndən gəldi qafiyə mən də deməliydim da. Və bugün doğrudan da, Namiq müəllim, çox sağ ol. Sən elə bir insansan ki, İnatlarını birbaşa deyirsən. Bəli. Buradan efirdən hamı irat nə var? Sağlam kirəri deyirsən. Oradan da bu gənclərə dəstək olmaq lazımdır. İndi burada, məsəl üçün, siz gördüyünüz bu Aşıq Şahik də Aşıq Abdudur və bunlar efirdə 2004-də Sun Holding şirkətinin dəstəyi ilə böyük bir aşıq müsabiqəsi getdi. 800 nəfərə yaxın aşıq gəlmişdi və sonda, finalda bu hamını efir tanıdır. Bəli. Efir. Efir, efir və bugün siz bu efiri çox qiymətləndirməlisiniz, çox dəyərləndirməlisiniz və bilməlisiniz ki, siz xalqın qarşısına çıxardan sizi televiziyada efirdir. Və bir daha Dünya Televiziya Şirkətinə rəhbərliyinə təşəkkür edirəm ki, bu layihəni hazırlayıblar və xalqımıza təqdim edirlər. Bu sənət orada köhnə sazı yazılıbdır. Bax, köhnə deməkdir. Bizim musiqimizin, incə sənətimizin, milli mənəviyyətimizin, mədəniyyətimizin köşü sazımızdır. Və bu sənətdə hər birinizə uğurlar arzulayıram. Və
bir şey demeye tufan. Sen gözün kadarsın alım. Sazı boğazına köyle biraz. Sana çok görüyorum, hissediyorum ki mesela müeyyen manevralarda özel Zilhan okuyan aşıksan. Hissediyorum onu. Çalış biraz ses, boğazına şöyle ki bütün manevralarını eləyebilirsin. Sesin o bütün çiləkənleri keçebilsin. Eşk olsun ama o eşkin təbin, söz seçimin, ifa seçimin şübhəsizdir. Ve xayiş edirəm, çox yerə doğrudan da hamımız pul xarışlayırıq. Xarışlayırıq doğru. Ama bu sazımıza, sözümüze bu gənclərə dəstək olun. SMS göndərin, qoy bunlar ürəklənsinlər, qoy bunlar fərəhlənsinlər və bilsinlər ki, onları dəyərləndirən, onu qiymətləndirən xalqımız var, millətimiz var inşallah və bizim sazımızı, sözümüzü həmişə xalqımız, millətimiz dəyərləndiribdir və bu səhnələrə biz bu xalqımızın, millətimizin dəstəyinlə gəlib çıxmışıq, hər birimiz. Uğurlar arzulayıram. Bir iki kəlmə ustad danışsın. Namih müəllim, bu uşaqlar bunların sayılırsınız. Bu aşıklı sənətində sizin zəhmətiniz çok büyükdür. Səni qiymətləndirmək lazımdır. Həqiqi mənada. Bu aşıklar Peyğəmbərin ən yaxın elçisi sayılıb. Bu Qurandadır. Bunu Quran göstərir. Ustad Aşıq Pənahın bir ustahnaməsinin bir kiçikdə olsa deyim. Deyir, bir sal düşsən naşı ələ, tel neynəsin. El qədrini bilməyənə el neynəsin. Bir baxışdan əryənə gözü göydə yeriyənə, kötüyündən çürüyənə yel neynəsin. Daş var qızıldan qiymətli, qız var oğuldan qeyrətli, il gəlməsə səxavətli çöl neynəsin. Aşıq pənah dil bilməzə, demə sözün dönsün közə, axmaq başdan gələn sözə dil neynəsin. Allah hər bir uzun dilin şirin eləsin, sizi məhəbbətli eləsin, sizə uğurlar arzulayan cavanlar. Allah namikədə can sağlığı versin. Təşəkkür var olun ustadlara və Aşıq İlhamma mənim dəyəri qardaşım, həmişə mənim dostumdur, yanımda da sağ ol İlham. Aşıq Şahik dostum çox sağ ol, təşəkkür. Ustadımız çox sağ ol. Nazlı xanım da mənim deyirlərdir, konsertlərimin, ad günlərimin, bütün məclislərimin aparıcısı olub və dostumdur. Öpürəm sizi, Allah sizi var eləsin hər birinizi. Gözəl müşriklərimiz sağ olun. Mən rejissorumuz qulağıma deyir ki, sonluqda İkram Naxçıvanlıdır. Qardaşlar, qardaşlar, niyə dəstək olmuşsunuz buna? İndi mən İkram Naxçıvanlıya söz vermək istəyirəm, onun dayısını salamlayıram. Keçən dəfə məzəyə vurmuşdu. Bir-iki kəlmə səssizdə, bəlkə sən bir dənə bu Naxçıvandan burada bir qardaşımız var da, niyə ona dəstək olmurlar? Buyur. Axşamınız xeyir, əziz tamaşaçılar. Mən Namiq müəllimə öz təşəkkürümü bildirirəm ki, bu layihə ilə bizim kimi gəncləri qabağa çəkir. Tamaşaçıların qarşısına çıxadır. Mən bütün Naxçıvanlardan səs gözləyirəm. Nəinki Naxçıvanda yaşayan, ümumiyyətlə Azərbaycanda, Azərbaycandan kənarda olan Naxçıvanlardan səs gözləyirəm. Dəstək olun. Yəqin ki, bir dənə Naxçıvanlıyam. Qoymazsınız ki, yarıda qalım. Sən dəyəri bir insansan, gözəl bir insansan. Valla, mən sənə, mən dostlarımın hər birindən xahiş edirəm ki, bu İkram Naxçıvanlıya dəstək olun. Çünki bu bunun hansı ki bir balaca Allah kömək olsun sənə, sən Allah böyük bir istedad verib, ona görə mən sənə Allahdan sənə kömək, Allah sənə kömək olsun, belə də şükür Allah, ifan da sən iştirakçıların hamısından gözəl ifa edirsən, alqışlar sənə. Burada mənə səlavət verməyib ki. Yox, mən deyirəm ona, mən deyirəm, uğurlar sənə, uğurlar sənə. Təşəkkür edirəm. Hatəm İmanbeyə doğulu, bizim ustadımızın oğlu, qardaş, gəl bir-iki kəlmə səs istə, sən niyə belə, elə yanına istə. Oradan, oradan. Mən hər birinizi salamlayıram, axşamınız xeyir olsun. Namiq müəllim, sizə təşəkkür edirəm bu gözəl layihəniz üçün. Mən Gədəbəy rayonunu təmsil edirəm. Bütün Gədəbəylilərdən dəstək gözləyirəm. Deyir, bir kökü var min budağın, xoş ətri var hər yarpağın. Mərdlər yurdu o torpağın, səncəriyəm, qalasıyam. Gədəbəyli balasıyam. Cana Gədəbəyli. Mən bütün Gədəbəylilərdən dəstək gözləyirəm və Elşən Eloğlunu salamlayıram. Bu şeir onundur. Və bütün Azərbaycanımızdan dəstək gözləyirəm. Sonluqdasan, ha, onu da deyim ki. Bütün Azərbaycanımızdan dəstək gözləyirəm. Gəlsənə qəlbimi qəlbinə qatam. Eşkin dəryasına bircə tor atam. Körpə uşaq kimi köksündə yatam. Amənim sultanım, amənim xanım. Əziz mehribanım Azərbaycanım. Eşk olsun, eşk olsun. Nə qədər uzaqda yaşasam da mən, fəqət ürəyimdə həmişə sənsən. Çünki ilham alır xoş nəfəsindən. Qüdrətim, qüvvətim, şöhrətim şanım. Öz andım amanım Azərbaycanım. Dilimi bilməyən sirrimi qanmaz. Qansa da dərindən halıma yanmaz. O ədət...
Sen öz himanım, sen öz kanın başın Azerbaycanım. Dedim sen şey demedim şeydi. İnşallah düğünə çıxanda o şeyləri deyərsən. Bir ləm usta da olsan düğəndə oldu. Bu sal tozdu, sən də sonluqdasan. Bir kəlmə sən de istə, 5 dəqiqə vaxt qalıb. Ondan sonra görək. Hər kəsə mən salamlayıram. Axşamınız xeyir olsun. Namiq müəllim, üstlər salamlayıram. Mən də bütün Toğuz elindən səs gözləyirəm. Bir də bütün Azərbaycan xalqından. Bu qədər. Sənin atanı salamlayıraq. O Rusiya torpağındadır. Görək sən oradan dəstək ola bilirmi? Və bizim gözəl qardaşımız, bir nümrəli iştirakçı və iki dənə görsəndə, iki dənə burada sənin yerlərin var. İlham Azlanbəyli və Şahi Gincəli. İlham Azla xanım da o zona sayılır da borca. Bir səs istəsən, sonluqdasan qardaş. Hər kəsin axşam xeyir, hər kəsi salamlayıram. Və bütün Azərbaycandan, səs sevərlərdən, saz sevərlərdən, saza sözə dəyər verən insanlardan səs gözləyirəm. O cümlədən doğru boya başa çatdım. Qazaq bölgəsindən, İncə dərəsindən səs gözləyirəm. Dəstək olsunlar. Çox sağ olun. Çox təşəkkür. Yaqın ki, inşallah bu tamaşaçılar eşitdi sizləri. Mən səs vermə. Stop. İndi mən istəyirəm. Nəticələr hesablansın. Hələ bizim nə qədər vaxtımız var? Bir 5 dəqiqə, 10 dəqiqə vaxtımız var. Mən istəyirəm 10 dəqiqə ərzində ver mənə, küçünürü ver mənə. İlham Aslanbəyli də buyursun bura, Şahi Gincəli də buyursun bura. Yəni, biləmi, səsiniz indi yerindədir, yerində tök bilmirəm. Amma bir sınaqdır da, gəlin görək, bir deyişək görüm. Bir dənə baş dübeyti if edəcəm, siz də oxuyun. Ustadımız da istəsə gəlib şey deyə bilər. İndi biləmi, Şirvan boğazı ayrıdır, Şirvan... Mikrofon.
yaşanda. Sesinizə və sözünüzə qüvvət. Bax belə. İndi mən rejissorumuzdan xahiş edirəm. Əvvəlcə yox, hələ nəticə gəlməsin. Əvvəlcə mən mənim qulağıma desin görək, gələn həftə dueldə kimdir? Dəyişirməyib nəticələr? Vüsal Tovuzlu gəlsin. Vüsal gəlsin. Vüsal Tovuzlu. Adəm İmanverdi oğlu gəlsin. Və balaca aşıq. Ayxan, gələn həftə bizim düelimizdə bu üç nəfər yarışacaq. İnşallah indi görək gələn həftə bunların hası qalib olacaq. Uğurlar arz edirəm hər birinizə. Və əyləşin siz yerinizdə. Həftəmizin toxunulmazı. Kimdir? Aytas, gəl. Nəsə bərdəllər səni bala. Yaxşı dəstəklər, Əhsən. Yenə həftəmizin toxunulmazı Aytas bərdəli. Əhsən sənə. Bax belə. Ağıllı bir taktika işlədin, siz də olun həftənin toxunulmazı, əyləş zəhmət olmasa yerində. İndi xahiş edirəm rejissorumuzdan nəsələr gəlsin ekrana. Orada bir həyəcanlı musiqi. Bəli. Bəli, bəli. 40% səslə Tufan Daşkəsənli həftəmizin qalibidir. Səni təbrik edirəm. 22% ilə Eldəniz. 38% ilə də Murad. Mən ilə gəlir 2% burada. Sənin özün də bir qalib kimsən. Əslində bu boyda
Bura gəlib ifa eləmək, bu boyda statlar qarşısına çıxmam onun özü elə bir nəticədir. İnşallah sənə də və sən də bu bizim yarışmamızı tərk edirsən. Hər kinizə uğurlar. İnşallah gedin, hazırlaşın. Gələn həftələrdə, o bir səhvətlərdə siz bir musiqili qonaq kimi yenidən dəvət edərəm. Yəni, yenə mənim istəmirəm ki, siz buradan yaxşı bir hava hazırlayın. Hər həngiz bir həftə çağıraram. Hər həngiz gəlib bir dənə ifa edərsiniz. Mən Tufan səni təbrik edirəm, uğurlar sənə. Və gələn həftənin 3-cü günü saat axşam 10:00-da köhlə sazı ki, efirdə yenə evlərinizin qonağı olacaq. Musiqçilər, sizə də təşəkkürümü bildirirəm. Bir ifa gəlsin sizdən, bundan da sonluq.